mən burada bu testlərin izahını vermək istirəm, yəni belə səslə şəkildə görüntülü video çəkdim. E, bizdən şərtində istəyir ki, incorrect sentence in the usage of the verbs, yəni e, feillərin istifadəsi ilə bağlı səhv cümlələri seçin. Bu feillər də, yəni bu propose, suggest, explain, announce. E, bu yazdığım 4 e, feil, yəni ilk 4 feil 1 2 3 4. Bu feillər necə işlənir? Yəni bu feillərdən sonra e, düstur belədir ki, birinci biz verməliyik m, cansız tamamlığı. Yəni cansız, elə bilsəm something veririk. Sonra ortada to yazırıq, yəni feil verb + e, something something + to plus somebody olmalıdır somebody. Yəni birinci cansız tamamlığı veririk, sonra to preposition yazırıq, sonra da somebody ə, olmalıdır. somebody. Aha, yəni bu düsturla. Um, burada məsələn, "propose improvements to the developers" bu doğrudur. Yəni dediyim düstura da uyğundur. Improve cansız somethingdir, to developers someone-dır. Some uh, Suggestdən sonra me olmaz. Suggest some interesting Uh, some interesting changes to me olmalı idi, yəni to me. Belə olmaz. 3də uh, Raul uh, is going to explain uh, his friends. Burada da yenə his friends gəlib. Explain the problem uh, to his friends olmalı idi. To ilə birləşməli idi bu canlı tamamlıq his friends olmalı idi. Yəni birinci direct object gəlir, sonra indirect. Ə, sonra 4-də will announce will announce the president arrival to the waiting journals. Burada president president arrival nədir? Prezidentin gəlişi, yəni Sampson'dur. To somebody. Deməli bu doğrudur. Deməli 2 ilə 3 səhv oldu, 4 doğrudur, 1 doğrudur, 4 doğrudur. İndi gəlir send feili. Mm, send feilində isə 2 cür düstur mövcuddur. Yəni send feilindən sonra həm 1-ci somebody plus something gələ bilər. Həm də e, send feelindən sonra e, something üstəgəl to üstəgəl somebody gələ bilər. Yəni iki cür də eşlənə bilər. Həm birinci cansız tamamlıq üstəgəl canlı tamamlıq gələ bilər. Həm də canlı tamamlıq üstəgəl cansız tamamlıq da gələ bilər. Ona görə Beş də doğrudur. Send me a lot of spam emails da doğrudur və yaxud bu cümlənin belə də demək olar. Send a lot of spam emails to me şəklində də ola bilər. Sendin qaydasına uyğun olan feillərə məsələn offer, soram deyə bilərik, sonra hansı? Məsələn give feilini verə bilərik, hand feilini verə bilərik, bunları deyə bilərik. Deməli burada səf istədiyi üçün 2-nə 3, yəni C variantı səf oldu. Keçək o birisi testə. Eee bu testdə. Deməli, burada isə ə, bu məchul növlə bağlı düzgün variantı istir və bu bayaqki testdə olan ə, cümlələrdir, onların məchuludur. Deməli, bu ə, izah elədim qayda məsələn propose-du, suggest-di, explain-di, sonra announce-du. Məsələn demonstrative də onların arasındadır, mention-da. Bir neçə fel. Bunları demək indi məchula çevirəndə, məchula çevirəndə biz cansız tamamlığı gətirib qoymalıyıq əvvələ, cansız tamamlıqla biz məçhulü dəyişirik. Yəni canlı tamamlıqla məçhul vermək olmaz. Məsələn, the developers um, have been proposed improvements bu səhvdir. Olmalı idi improvements have been proposed to developers olmalı idi. I was suggested də səhvdir. Some interesting changes were suggested to me olmalı idi. Yəni yalnız cansızlarla bunların um, yəni məçhulü mövcuddur. Uh the problem is going to be explained to his friends bu da doğrudur, cansızdır. Deməli problem. Dem və ardından məhkulda işlənib, doğrudur. 4də uh, the president's uh, arrival will be announced bu da doğrudur. Um, Prezidentin gəlişi demək cansızdır. Onu da məhkulda yazıblar. Uh, və axırıncı dediyim o send feili ilə um, qayda isə Yəni hər iki tamamlıq ə, gələ bilərdi sent felindən sonra. Birinci, yəni canlı tamamlıq, cansız tamamlıq, sonra cansız tamamlıq ə, plus to canlı tamamlıq gələ bilər. Ona görə də bunun hər iki məçul növü mövcuddur. Yəni həm I will send a lot of spam emails də demək olar. Ə, sonra a lot of spam emails uh, were sent to me şəklində də demək olar. Ona görə bu 5 də doğrudur. Deməli bizdən doğruları istəyir. 3, 4 və 5. A variantını götürdük. İndi gəldik bunu izah elədim. Sonra gəldik bu bir set testə. Deyir ki, verilmiş cümləni məçulə çevirin. İndi burada mən izah elədim demonstrated onlara aiddir. Yəni o propose, suggest, announce, explain, demonstrate, mention. Bu feillərə aidd idi o qayda. Yəni bunlardan sonra birinci cansız tamamlıq gəlirdi, sonra canlı tamamlıq gəlirdi. Deməli, bunu çevirəndə məçulə nə edirdik? Bu cansız tamamlığı biz gətirib qoymalıyıq, məchul eləməliyik, canlı ilə olmasın. Yəni də workers ilə olmamalıdır. The workers ilə olmayan cavabları çıxırıq. Some of the difficulties götürürük, məcula salırıq. 2 birdə some of burada da yəni bayla da demək olar. Bayı verə də bilərir, verməyə də bilərir. Ona görə 2 ilə 4 doğrudur cavab B variantı.